həqiqətən də bugün ölkəmiz üçün ən mühüm, taliyə yüklü məsələ Qarabağın ətrafında cərəyan edir. Bizə ki, İlham Əliyev deyirdi ki, artıq bu bitdi, münaqişə tarixdə qaldı, Azərbaycanın ərazi bütövlüyü təmin olunub. Çox-çox təəssüf ki, o sözlərin heç biri doğrulmadı və hal-hazırda biz heç zaman olmayan qədər ciddi beynəlxalq təzyiq altındayıq. Xalqımızın xəbəri olmalıdır. Avropa Birliyi kimi olduqca nüfuzlu, regionumuzda təsirli bir qurum özünün qəbul etdiyi qətnamədə bizi, Azərbaycan hakimiyyətini, Azərbaycanı bütövlükdə güya Qarabağda yaşayan erməniləri blokadaya salmaqda ittiham edib. Və Azərbaycandan tələb edib ki, o blokada götürülsün. Və bununla da kifayətlənməyib. Rusiyanın regiondakı həmin o qüvvələrini, o dırnaqarası sülh məramlarını hərəkətsizliyə görə tənqid edib və çağırış edib ki, Rusiyanın bu hərəkətsizliyi davam edəcəyi təqdirdə beynəlxalq sülh məramlı qüvvələr və ya heç olmasa başlanğıc mərhələdə fakt araşdırıcı missiya, yəni monitoringi həyata keçirəcək bir missiya gəlsin Qarabağa. Bununla əlaqədar bu çox ciddi bir qətnamədir. Açığı Azərbaycan tərəfindən belə bir qətnaməyə ciddi bir müqavimətin göstərilməməsi, belə bir qətnamənin böyük səs çoxlu, az qala yeşdilliyə yaxın bir səslə qəbul edilməsi, həddindən artıq Azərbaycan üçün ağır nəticədir bu. Bu bizim bütün qərbdən təklənməyimiz deməkdir. Başqa kim qalıb ki, əziz həmvətənlər? Bizi aldadırlar. Dünya siyasəti o aparıcı, bax, biraz əvvəl danışırdıq, Ukraynanı qalib edən, Rusiyanı məqlub edən Gürc mərkəzi tərəfindən müəyyənləşir. O qoşulmayan hərəkatında olan, başqa ucqarlarda yaşayan, o kasıb, xüsusi texnologiyası, varı dövləti olmayan ölkələr dünya siyasətində elə bir rol almırlar. Xüsusilə bizim regionumuzda güclü olan, təsirli olan qüvvələr Rusiyanın da çəkilməsi ilə Avropa Birliyi və ABŞ olacaq və biz onların gözündə artıq haqsız durumdayıq. Əlbəttə ki, İlham Əliyev və ətrafı üçün məsələ asandır. Hər şeyi elan edəcəklər ki, bütün dünya erməni pərəsti, Avropa Birliyi də erməni pərəsti, Avropa Şurası da yer gəlmişən Avropa Şurasının deməli, Nazirlər Komitəsinin sədri də eyni açıqlamanı verib. Bütövlükdə qərb qurumlarının hamısında aşağı-yuxarı eyni vəziyyət də hətta artıq başlayıb ayrı-ayrı Avropa ölkələrinin parlamentlərindən də müvafiq qətnamələrin çıxarılması prosesi başlayıb. Və hökumətin də düsturu məlumdur. Elan edəcəklər ki, hamı erməni pərəsti, ona görə bizə qarşı qərəzlidirlər. Əziz həmvətənlər, bu düzgün argument deyil. Mən sizin yadınıza salmaq istəyirəm ki, İlham Əliyevin özünün şəxsən siyasi kariyerasının belə deyək, o tirajlanması, o uğur imicinin yaradılması aşbadakı fəaliyyəti ilə bağlıdır. Yadınıza salın, yaşı çatanlar, xatırlasınlar, 2000-ci ilin əvvəllərində, 2000-ci illərin əvvəllərində deməli, İlham Əliyev aşbadakı nümayəndəyətinə rəhbərlik eləyirdi. O zaman bizim torpaqlarımızın əhəmiyyətli bir hissəsi işğal altındaydı. Baxın, Aşbada da Azərbaycanın ərazi bütövlüyü ilə bağlı qətnamələr qəbul edilirdi. Avropa Birliyi parlamentində də müvafiq qətnamələr qəbul edilirdi. BMT 4 qətnamə qəbul edib. Yəni, bugün İlham Əliyev və komandasının erməni pərəst dediyi o dövlətlərin hamısı vaxtında bizim ləhimizə qərarlar veriblər. Ona görə də sadəcə erməni pərəstdilər argumenti keçmir. Nəyə görə bəs bu erməni pərəstlər zamanında bizim xeyrimizə qətnamələr çıxardıblar, bəyanatlar veriblər? Və hələ bu da hamısı deyil. 44 günlük müharibədə nə zaman ki bizim ordumuz qəhrəmancasına rəşadətlə torpaqlarımızı azad edirdi, heç o zaman bizə belə bir beynəlxalq baskı olmayıb ki. O zaman ki biz hərbi yolla torpaqlarımızı azad edirdi, hansı ki ondan əvvəl Minsk qrupu çərçivəsində bütün diplomatlar hamısı tutuquşu kimi əzbərləmişdilər ki, hərbdən istifadə eləmək olmaz, ancaq dinc yolla olmalıdır. Amma Azərbaycan güc yolu ilə başladı torpaqlarını azad eləməyə. Mən sizdən soruşuram, heç o vaxtı Avropa qurumlarından, beynəlxalq aləmdən Azərbaycana belə bir baskı var idimi? Əgər söhbət erməni pərəstlikdən getsəydi, elə o zaman bu baskı olardı, bizi o zaman durdurardılar. O zaman bizi sanksiyalarla hədələyərdilər ki,
Ermənistanın əlində tutduğu, işğal elədiyi torpaqlar onlara qalsın. Deməli, təkcə bu məsələ deyil. Əlbəttə ki, erməni diasporası, lobbisi böyük işlər aparır, erməni dostları da var dünyada. Bəli, bu reallıqdır. Amma təkcə bu deyil. Deməli, Azərbaycan hakimiyyətinin səhvləri zəmin yaradıb. Azərbaycan tərəfindən səhv olmayanda həmin o erməni diasporası, lobbisi nə eləsə də, özünü öldürsə də istədiyinə nail ola bilmirdi. Uzun illər nail ola bilməyib. Ona o imkan Azərbaycan hakimiyyəti tərəfindən verilib. Sadəcə baxmaq lazımdır. Biz bir neçə ayın ərzində hardan hara gəldik. Oktyabr ayının 7-sində Praqa görüşü keçirilir. Tərəflər razılığa gəlirlər ki, Azərbaycanın Qarabağ üzərində suverenliyinin təmin olunması, dövlətlərin ərazi bütövlüyünün qarşılıqlı tanınması şərtilə ilin axırına qədər sülhə gedirlər. Heç yerdə Qarabağa hansısa status tələb olunmur. Heç yerdə vaxtı ilə Minsk qrupunda razılaşdırılmış deməli Madrid prinsipləri xatırladılmır. Hətta Ermənistan liderləri Paşinyan özü deyir ki, sadişdə Qarabağ söhbəti olmayacaq. Bu məsələ artıq ərazi məsələsi deyil. Hətta bura qədər bizim üçün əlverişli bir fon var, təsəvvür edin. Hələ ondan əvvəl də vardı, sentyabr döyüşlərindən əvvəl də vardı. Paşinyan deyildimi deyən ki, mən elə bir saziş imzalayacağım, elə bir sülh sənədi imzalayacağım Azərbaycanla ki, o sənədə görə siz mənə xəyanətkar deyəcəksiniz. Özünün parlamentinə deyirdi bunu, öz xalqına xitaban deyirdi. Bəli, mənə xəyanətkar deyəcəksiniz deyirdi. Amma mən bunu eləyəcəm, çünki Ermənistanın heç olmasa öz ərazisində siz ermənilərin xoşbəxt yaşaması üçün mən bu addım atacağım deyirdi. Yəni, baxın, görün, heç bir yerdə Azərbaycana qarşı sanksiya çağırışı yox idi. Heç yerdə bizi tədrid eləmirdilər. Azərbaycan ittiham olunmurdu. Qarabağa status tələb olunmurdu. Keçmişdə Minsk qrupunda səhv eləyib İlham Əliyevin razılaşdığı həmin o Madrid prinsipləri xatırladılmırdı, yadımıza salınmırdı. Ondan sonra nə oldu? Soçidə görüşdə Putin nail oldu ki, həmin o Brüssel prosesi müxtəlif bəhanələrlə dağıdılsın. O proses dağıdıldı. Və o proses dağıdıldı, gündəmə gəldi həmin bu Laçın yolundakı aksiyalar. Biz əvvəldən dedik ki, yaxşı bir öncədən düşünün, hansısa bir tədbiri keçirdirsən, bunu öncədən bir planlaşdırmalısan. Məqsədin nədir? Kimə qarşıdır bu? Kimə qarşıdır bu? Baxın, dünyada, əziz həmvətənlər, artıq qeyri-rəsmi o soyuq savaş yenidən başlanıb. Birləşmiş Qərb bir tərəfdədir. Küncə sıxışdırılmış Rusiya bir tərəfdədir. Özü də tendensiya eləyidir ki, Rusiya günü-gündən təcrid olunur. Bu günlərdə hətta Rusiyanın Avropadakı demək olar ki, yeganə özünə müttəfiq bildiyi Serbiya belə Rusiyadan məsafə saxladı. Avropa Birliyinin, ABŞ-ın təzyiqləri ona o qədər güclü oldu ki, ya Avropa Birliyi perspektivi istəyirsənsə, Rusiyaya qarşı mövqe qoymalısan. Yox, əgər Rusiya ilə bir yerdəsənsə, Rusiyanın vassalı olub Avropa Birliyində ola bilməzsən. Başqa bir zorakılıq da yoxdur. Sadəcə deyirlər ki, sən bu demokratik ölkələrin klubuna girmək istəyirsən, investisiya istəyirsən, texnologiya istəyirsən, demokratiyanı təkmilləşdirmək istəyirsən, bizim kimi olmaq istəyirsən, xalqının bizim kimi yaşamağını istəyirsən, Rusiyanın işğalını pisləyəcəksən. Və Vučić bəyanat verib, açıq ifadə elədi ki, biz nə Krımın, nə Donbasın, başqa işğal olunmuş əraziləri heç birini Rusiya ərazisi kimi tanımırıq. Onların hamısı Ukrayna ərazisidir. Baxın, tarixən ən sıx müttəfiqlik elədiyi Rusiyanın ölkə, Balkanlarda faktiki Rusiyanın kiçik qardaşı kimi vuruşmuş Serbiya belə artıq məsafə saxlayır Rusiyadan. Bu yaxınlarda yəqin xəbəriniz oldu. Hətta İranın, nəyə görə hətta deyirəm? Çünki İran hətta hərbi texnika verir, silah verir Rusiyaya. Bir mənalı şəkildə Rusiyanın qələbəsi üçün çalışır. Amma onun da liderləri elan elədilər ki, biz Krımın və digər işğal olunmuş ərazilərin hamısını Ukrayna ərazisi kimi tanıyırıq. Biz onları tanımır Rusiya ərazisi kimi. Yəni, məğlubiyyət yetimdir, əziz həmvətənlər. Rusiya ilə heç kim bir yerdə qalmaq istəmir. Amma Azərbaycan hakimiyyəti elə siyasət aparır ki, dünya bizi Rusiya ilə eyni yerdə görür. Bax, problem bundadır. Həmin bu işğalçı, bu gün də mən onu işğalçı sayıram. Bizim indi 3000 kvadrat kilometrdən artıq biraz ərazimiz hələ də erməni işğal altındadır. Həmin o Ermənistanın rəhbərləri, gümrüdə Rusiya bazasını saxlayan, hələ də formal da olsa kollektiv təhlükəsizlik müqabiləsində olan Ermənistanın rəhbərləri özündə cəsarət tapır. Çıxır deyir ki, Rusiya bizə təzyiq eləyir.
Bu Laçın yolundakı əməliyyat da Rusiyanın istəyi ilə bizə təcirdir ki, bizi Rusiya Belarus ittifaqına qoşsunlar. Amma Azərbaycan rəhbərliyində İlham Əliyev heç olmasa bir məmuruna icazə vermir ki, durub onlar cəsarətlə desinlər ki, yaxşı biz burada erməni dinc əhalini blokadyalmaq istəmirik. Bizim etirazımız bu Rusiya sülh məramlısınadır ki, sən nəyə görə bizim imkan yaratmırsan ki, gedək öz torpağımızda hansısa monitoringi həyata keçirdək. Beləliklə nə olur? Baxın, həmin o Hollandın, Belçikalının, Fransızın, İngilisin, Almanın gözündə biz Rusiyadan bir tərəfdə kimi görünürük, əziz həmvətənlər. Bax, Azərbaycan hakimiyyətinin böyük səhvi bundadır. Özünü elə aparıb ki, başqa məsələlərdə də Rusiya ilə yaxın münasibətdə olduğuna görə, dünya bizi Rusiya ilə bir tərəfdə görür, Ermənistanı artıq özünü qərbin bir parçası kimi aparmağa başlayıb. Həmin o Avropa Parlamentinin qətnaməsində çox mühüm müddialar var. Təkcə söhbət orada demək Laçın koridorunda keçirilən aksiyadan getməyib, təkcə o yolun açılmağı tələbindən getmir orada. Orada ümumiyyətlə Avropa Birliyinin xarici siyasət prioritetləri müəyyənləşib. Və orada nələr var? Orada var ki, hər şey ediləcək Rusiyanın bu işğalçılığının durdurulmasından ötürü, Rusiya rəhbərliyinin beynəlxalq tribunala çıxarılmasından ötürü və onunla həmrəylik edənlərin hamısına bu sanksiyalar qoyulacaq. Bəli, belə müddialar var. Deyilir ki, dünyanın hər yerində avtoritarizmin qarşısını almaq üçün Avropa siyasət aparacaq. Bax, onun bir elementidir. Biz o avtoritarlar siyasındayıq, təəssüf ki. Deyilir ki, həmin o beynəlxalq avtoritar rejimlərə qarşı Avropa Birliyi bütün demokratik ölkələrin həmrəy, harmoniya içində bir siyasət aparmasına şərait yaradacaq. Və deyilir ki, Ermənistanın müdafiəsi Avropa Birliyinin prioriteti olacaq. Baxın, təkcə söhbət bəyanatdan getmir. Bəyanatların hamısı, hərçənd ki, bütün dünyada belədir ki, hüquqi sənədlər gəlir, arxasıca əməl gəlir. Parlamentlər müəyyən qərarları verirlər, hökumətlər də ona uyurlar. Biraz tez, biraz geç. Amma İlham Əliyev bir qayda olaraq onları bir kağız parçası adlandırır. Amma artıq kağız parçası da deyil. Ermənistanda 200 nəfər Avropa Birliyi müşahidəçisi var. Bu deməkdir ki, artıq bizim Ermənistan istiqamətində həmin o İlham Əliyevin çox istifadə elədiyi Zəngəzur istiqamətində hansısa hərbi əməliyyatlar keçirmə imkanımız yoxdur. Onu bizə görə aparıb qoyublar o 200 nəfər həmin o siyasi müşahidəçini bütün sərhəd boyunda. Yəni, Ermənistan artıq özünü qərbin bir parçası kimi elan edir, qalib tərəfdə mövqe tutur, qaçıb gedib o qaliblərin sırasında özünə yer tutub, məşğul edib o yeri, bizi də itəliyir Rusiya tərəf, bizə rəhbərlik eləyənlər də bacarıqsızlıqdanmı, uzaq görən olmamaqdanmı, yoxsa hansısa bir minnətləri var, bilmirəm, kompleksləri var Putinin yanında, möhkəm-möhkəm yapışıblar bu batmaqda olan Rusiya hakimiyyətindən və dünyanın gözündə biz Rusiya pərəs, Rusiyanın regiondakı güya siyasətini həyata keçirən tərəf kimi görürük. Bax, budur məsələ. Və nəhayət, bilirsiniz, burada əlbəttə ki, dövlət institutlarının bacarıqsızlığı da öz təsirini göstərir. Heç şübhəsiz ki, dövlət institutlarının bacarıqsızlığı, belə deyək, səmərəli işləyən diplomatiyanın olmamağı, beynəlxalq münasibətlərin düzgün qurulmamağı da öz təsirini göstərir. Mən burada bir məsələni də altını cızmaq istəyirəm. İki yalan çıxdı ortalığı bu rejimin. İki yalan. İlham Əliyev tez-tez deyirdi ki, bizim Avropa Birliyinin 9 ölkəsi ilə strateji tərəfdaşlıq sazişimiz var. Bu, Avropa Birliyi ölkələrinin 3-də 1-idir. Formal olaraq belədir. Amma hanı o strateji tərəfdaşlıq? Əgər doğrudan da Avropa Birliyində 9 ölkə bizim strateji tərəfdaşımızdırsa, nəyə görə onlar parlamentdə mövqə qoymadılar ortalığa? Nəyə görə onların səsi eşidilmir? Yoxdur belə söhbət. Onlar nəsə Azərbaycandan əldə ediblər, hansısa formal sazişləri imzalayıblar və Azərbaycan hakimiyyətdə xalqın başının altına yastıq qoyub ki, biz Avropanın 9 ölkəsi ilə güya strateji tərəfdaşıq. Bu bir yalan. İkinci yalan. Güya bizdən qaz alırlar, güya Avropanın qazdan başqa heç bir dərdi yoxdur və biz onlara qaz satdığımıza görə daha bizə gözün üstə qaşın var deyən olmayacaq. Daha bir yalan. Əvvəla Avropa Birliyi öz siyasətini müəyyənləşdirəndə qaz, neft asıllığını əsas götürsəydi, Azərbaycandan 15-16 dəfə çox qaz aldığı Rusiyaya qarşı belə bir tavır qoymazdı ortalığa. Necə olur ki, bizdən 15-16 dəfə artıq qaz aldığı o nəhəng Rusiyadan imtina eləyə bilir hansısa prinsiplərə görə?
İndi lazım bilsə o bizdən imtina eləyə bilməz. Artıq yeri gəlmişəm. Avropada o səslər ucalmağa başlayıb ki, Azərbaycana qarşı sanksiya tələbləri var. Azərbaycanla qaz müqaviləsinin ləğvi tələbləri artıq səslənməyə başlayıb. Nəyə görə İlham Əliyev xalqın başının altına yastıq qoyur ki, güya bizim enerji üzrə strateji tərəfdaşlıq sazişimiz var və bizi ilə heç kimin işi olmayacaq? Elə deyil. Yalnız ondan ibarət deyil. Əlbəttə ki, onlar istəyirlər ki, bizim qazımızı alsınlar. Amma əgər onlar öz aləmlərində başa düşdükləri mənada, biz hansısa ümumi qaydaları pozmuş olsaq, ondan da imtina eləyə bilərlər. Yəni, biz qətiyyən ona ümid olmalı deyilik ki, əgər biz Avropaya qaz satırıqsa, həm özümüzün, həm də hazırlaşıq başqalarının da qazını satmağa, neft satırıqsa, buna görə biz istənilən halda toxunulmaz olacaq, bizə qarşı sanksiyalar olmayacaq. Bu növbəti bir səhvdir, əziz həmvətənlər. Və bu gün baş verənlər onun siqnalıdır. Avropa Şurasında təklənmə, Avropa Birliyində təklənmə, BMT-də təklənmə, Avropa Birliyinin müşahidəçilərinin Ermənistanda gedib mövqe tutub bizi nəzarətdə saxlamağı ki, biz o sərhədi keçməyək. Bunların hamısı bizim beynəlxalq təcridimizə gedir. Azərbaycan hakimiyyətini özünün bacarıqsızlığı ilə və Rusiya qarşısında gözü kölgənliyi ilə bizi məğlub tərəf aparır. Ölkənin milli maraqları ciddi bir təhlükə qarşısındadır.